Hamıya salam. Hər birinizi yeni videomda xoş gördük, dəyərli izləyicilər. Bu videoda 10-cu sinif Reizad dərsliyindən bəzi funksiyaların təyin oblası və qiymətlər çoxluğu mövzusunun dərs izahını sizlərlə paylaşıram. Əgər video sizlər üçün faydalı oldusa, bəyənməyi və yoldaşlarınızla paylaşmağı, hələ də kanalıma abunə deyilsinizsə, abunə olmağı qətiyyən unutmayın. Bəzi funksiyaların təyin oblastı və qiymətlər çoxluğu. Əgər bizə verilmiş bir funksiyanın təyin oblastı göstərilməyibsə, təyin oblastını tapmaq üçün argumentin elə qiymətlərini biz nəzərə almalıyıq ki, bu qiymətlərdə funksiyanı ifadə edən düsturun mənası olsun. Yəni, hər hansı bir məna kəsb etsin. Bəzi funksiyaların cəbri yazılışına görə onların təyin oblastını müəyyən edə bilərik. Dərslikdə bunlar göstərilmişdir. Diqqət yetirək. Birinci, funksiya sərbəst dəyişənə görə çox hədli şəklində verilibsə, onun təyin oblastı bütün həqiqi ədədlər çoxluğu olacaqdır. Məsələn, bizə verilmişdir, göstərilmiş çox hədli. Bizə verilmiş çox hədlidə x-in yerinə mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər bütün həqiqi ədədlər çoxluğu x-in yerində ola bilər. Bu hissəsi asandır, yəni x-in yerində bütün həqiqi ədədlər ola bilər. İkinciyə baxırıq, rasional funksiyalarda təyin oblasının müəyyən olunması. Burada xüsusi məqam ondan ibarətdir ki, rasional funksiyanın məxrəcindəki ifadənin qiyməti heç vaxt sıfıra bərabər ola bilməz. Çünki biz bilirik ki, istənilən rasional ədədlər kəsirlərdə belə bizim məlumatımız var ki, kəsirin məxrəci heç zaman sıfıra bərabər ola bilməz. Çünki o sıfıra bərabər olarsa, kəsirin mənası itər, mənası olmaz. Rasional funksiyalarda da eyni qayda ödənir. Baxın, bizə verilmiş rx bərabərdir. 2x çıxılsın 1, bölünsün x kvadratı çıxılsın 4 rasional funksiyasına biz diqqət yetiririk. Burada sürətə heç zaman baxmayın. Yəni, əgər təyin oblası deyirsə, çünki sürətin burada önəmi yoxdur. Həmişə məxrəç hissəyə diqqət yetirin. Məxrəçdə x kvadratı çıxılsın 4-dür. Deməli, argumentin x kvadratı çıxılsın 4 bərabərdir 0 şərtini ödəyən qiymətləri onun təyin oblasına daxil ola bilməyəcəkdir. Biz x-in qiymətlərini tapırıq. x1 bərabərdir mənfi 2, x2 bərabərdir 2. Müsbət və mənfi 2. Onda jx funksiyası bizə göstərilmiş çoxluqda təyin olunmuşdur. Baxın, diqqət yetirin. Burada düzbucaqlı mötərizədən istifadə olunmayıb, fikir verirsəniz. Çünki 2, mənfi 2 bu çoxluğa daxil deyildir. Əgər daxil olsaydı, düzbucaqlı mötərizədən istifadə etmiş olacaqdıq. Lakin indi ənənəvi, adi mötərizədən istifadə edirik və bundan başqa şagirdlər çox zaman ortadakı hissəni unudurlar. Sadəcə, gördüyünüz birinci və üçüncü hissələri yazmaqla kifayətlənirlər. Xeyr, əslində burada ikinci hissədə böyük önəm daşıyır, unudulur deyə bir çox şagirdlər bu suallarda səhvə yol verirlər. Biz burada unuduruq ki, mənfi 2-dən 2-yə qədər olan ədədlər də vardır ki, həmin həqiqi ədədlər bu rasional funksiyanın qiymətlərini, argumentin qiymətlərini ödəyəcəkdir. Məsələn, elə götürək mənfi 1, 1. X-in yerinə 0 qoysaq adicə, məxrəcdə mənfi 4 alınacaqdır və yəni məxrəcin bir mənası olacaqdır. Ona görə də heç zaman bu ortadakı hissəni unutmayın. Bizə göstərilmiş ədədlərin arasında da təyin oblastı müəyyən olunmuşdur. Üçüncü, kvadrat kök daxil olan funksiyalarda kök altı ifadə mənfi qiymət ala bilməyəcək. Bəli, biz bilirik ki, kvadrat kökün daxilində olan ifadə heç zaman mənfi qiymət ala bilməz. Buna görə də biz bir neçə halla nümunə üzərində nəzərdən keçiririk. Birinci, y bərabərdir, kök altında 2x çıxılsın 6. Funksiyanın təyin oblastını biz belə müəyyənləşdirməyə çalışsaq, 2x çıxılsın 6, böyükdür bərabərdir 0. Böyükdür bərabərdir 0 çox önəmli məqamdır. Həmişə yadınızda saxlayın ki, kvadrat kök daxilində olan funksiyalarda siz böyükdür, bərabərdir, sıfırdan istifadə etməli olacaqsınız. Baxın, burada da x-in qiymətini hesablasaq, x böyükdür, bərabərdir, 3 şərtini ödəyəcək bütün qiymətlərdir təyin oblastımız. Deməli, təyin oblastı 3-də daxil olmaqla müsbət sonsuzluğa qədər olan aralıqdır. Kvadrat kökün mənası olması üçün təbii ki, bu ifadə öz şərtini ödəməlidir.
Qiymətlər çoxluğunu isə hamımız bilirik. Qiymətlər çoxluğunu da burada qeyd etmişdir. Qiymətlər çoxluğu Y-in ala biləcəyi qiymətlərdir. Y-in ala biləcəyi qiymətlər isə sıfırda daxil olmaqla müsbət ədədlər çoxluğudur. Daha sonra ikinci hala diqqət yetirək. Bundan başqa da ilk öncəki misallarda da bütün qiymətlər çoxluğu həm bütün həqiqi ədədləri ödəyə bilər. Yəni çox hədli şəklində verilsə də bütün ədədləri ödəyə bilər. Bütün həqiqi ədədlər çoxluğu onun qiymətlər oblastı ola bilər. Rasional funksiyalarda da eləcə təkcə əsasən təyin oblastı kimi məsələlər düşür ki, hansı ki bu şagirdlərin çaşqınlığına səbəb olur. Yəni əsasən məsələlərdə təyin oblastı ilə şagirdlərin fikri yanıldılmaq çalışılır. İkinci hala diqqət yetirək. Y bərabərdir kök altında 4 çıxılsın x kvadratı funksiyasının təyin oblastını və qiymətlər çoxluğunu tapaq. Bunun üçün biz bilirik ki 4 çıxılsın x kvadratı böyükdür bərabərdir 0 olmalıdır. Yenə böyükdür bərabərdir. Diqqət yetirin. Bu bərabərsizliyində həllər çoxluğu nəyə bərabərdir? Mənfi 2-dən 2 hər ikisi də daxil olmaqla verilmiş aralıqdır. Deməli, bizə verilmiş bu funksiya mənfi 2 də daxil olmaqla və 2 də daxil olmaqla verilmiş parçada təyin olunmuşdur. Bundan başqa da təyin oblastından götürülmüş istənilən ədəd üçün göstərilmiş qayda ödənəcəkdir. Beləliklə də funksiyanın qiymətlər çoxluğunu da biz tapsaq, 0-dan 2-yə qədər olan parça ödənəcəkdir. Çünki burada da x-in qiyməti yerində ancaq müsbət ədədlər olacaqdır. Çünki x kvadratı bizə verilib. X kvadratı verilibsə, deməli, burada mənfi ədəd ola bilməz. Yəni, x kvadratından kvadratik göstərilmiş bir ədəd heç zaman mənfiyə bərabər ola bilməz. 4-dən çıxılsın maksimum bizə verilmiş ədəd 4 olacaqdır. Onda da qiymətlər çoxluğunda 0 göstəriləcək və x-in qiyməti də 0 olsa, 0-ın kvadratı 0, 4-dən də çıxılsa 2 olunacaq. Ona görə də bizə göstərilmiş 0 və 2 də daxil olmaqla göstərilmiş çoxluq, qiymətlər çoxluğu olacaqdır. Qrafiklə verilmiş funksiyanın təyin oblastını və yaxud da qiymətlər çoxluğunun tapılması üçün nümunəyə biz baxaq. Dərslikdə verilmiş nümunəyə. Şəkildə Y bərabərdir. Mənfi 2 də 1 X üstə gəlinsin. 2 xətti funksiyasının müəyyən intervalda qurulmuş qrafiki verilmişdir. Qrafika görə biz funksiyanın təyin oblastını və qiymətlər çoxluğunu necə tapa bilərik? Bunu bərabərsizliklə yazmalıyıq. Baxın, qrafikin uclarını rəngli, rəngsiz dairəci ilə qeyd olunmasına görə biz onun təyin oblastını və eyni zamanda da qiymətlər çoxluğuna daxil edilib-edilmədiyini müəyyənləşdirməliyik. Çünki bilirik ki, rənglidirsə daxildir, rəngli deyilsə daxil deyildir olacaqdır. Baxın, 2 və 1 nöqtəsi, yəni başlıq hissə burada rəngsiz dairəci ilə göstərildiyindən x bərabərdir 2 nöqtəsi təyin oblastına, y də bərabərdir 1 qiyməti qiymətlər çoxluğuna daxil olmayacaqdır. Ona görə biz onu nəzərə aldığımız sırada böyükdür, kiçikdir, bərabərdir kimi götürmürük. Diqqət yetirin. Ona görə bərabərdir işarəsi göstərilməyəcək heç birinin altında. Burada bərabərdirlər yoxdur. Deməli, bu şəkildə göstərəcək. Təyin oblastı da mənfi 6-dan x böyükdür, bərabərdir və 2 yenə də dediyimiz kimi bu şəkildə olacaqdır. Siz əsas nöqtə olaraq həmişə rəngli və yaxud da rəngsiz olduğuna diqqət yetirməlisiniz. Təyin oblastı x-in aldığı qiymətlərdir. Y-də qiymətlər çoxluğudur. Y-in ala bildiyi qiymətlər qiymətlər çoxluğudur. Ona görə də sadəcə və sadəcə x-i təyin oblastını tapmaq istəyirsinizsə, x-ə absis oxuna diqqət yetirirsiniz. Qiymətlər çoxluğunu tapmaq istəyirsinizsə, ordinat oxuna, yəni y-ə diqqət yetirirsiniz. Baxın, burada da göstərilmişdir. Və videonun sonunda kanala abunə olmağı, videonu bəyənməyi və paylaşmağı qətiyyən unutmayın, əziz izləyicilər. Növbəti videolarda görüşənə dək. Hələlik!